Hər vaxtınız xeyir dəyərli kanal izləyicilərimiz. Masazır qəsəbəsində 369 nömrəli marshrutun yolundayıq. Yoncalıq deyilən ərazidə. Və bu hissədən də gördüyünüz kimi çox əsenidir. Yaşaış də ətrafı 6 nömrəli məktəbə yaxındır. Məktəb ilə evin arasının məsafəsi 400 metrdir. Sənətdidir. Qaz, su, işıq var, kanalizasiya var, mərkəzidir. Qiyməti çox təcili satılır. Qiymət videonun sonunda deyiləcək. Tikil iş haqqında məlumat verim. Ev kubiklə inşa olunub və gördüyünüz kimi garajdır. Yuxarı evdir, aşağıda da ev var, otaqlar var. 1-dən 2-ci mərtəbənin arası monolit betondur. Evin 2-ci mərtəbədə ayrıca özünün eyvanı var, balkonu var. Həyət daşları düzülüb, tamet daşları düzülür. Həyətin su sayğacı qoyulub, kranı qoyulub, yağışlar üçün trapyı var. Kombi çıxış xəttidir, bu hissəyə qoyulub. Yəni burda cərayan üçün, kombi üçün cərayan xəttidir, qaz xətti tam siz çəkilib hazırdır. Ev yeni təmirdən çıxıb, təmirdə sonra yaşayış olunub. Evin üz görünüşünü bu hissədən görürsüz. Həqiqətən normal. Maşını da gələcək, oturup durmağa yer də qalır. Hal-hazırda bu evimiz 5 otaqdır. 5 otaqdır. Ev sahibi buranı saylı günlərə otağa çevirəcək, olacaq 6 otaq. Əgər tezliklə müraciət edən olsa, bunu bu qaydada saxlaymaq olar. Qiyməti çox müvafiqdir. Amma nağd çatılır, sənətimi çıxarışdır. Qiymətli də evə baxdıqdan sonra endirim olacaq. Yeri də gözəl hündür yerləri. Və keçirəm evin içində olan xüsusiyyətlərə təqdim edim. Daxil olmuş evin içindəy halhazırdır. Dəhlizin yönüşünü görürsüz. Bu hissədə bizdə 2-ci mərtəbə qalxanı biləkəndi, tam üstü taxtayla işlənilib. Burada bizdə 1-ci mərtəbədə hamam otağı var aksesuarlarla danışır əsasında quraşdırıq vermək mümkündür. Pləkənin altında boş bir yer var, sıva lazımdır, səkkallar yığılmaq üçün. Tam gördünüz kimi o bu qaydada, geniş ərazisi var. Və keçirəm birinci mərtəbədə olan mətbəxlə qonaq otaq studiya formatında onu göstərim sizlərə. Bu baş tərəfdə biz də mətbəxun yerini nəzərdə tutub Burda qaraş hissəsidir. Yəni bir videonun əvvəlində qeyd etdiyim ki, saylı günlərdə ev sahibi Bruno qabaq hissəni dəyişib otağa çevirəcək. Yəni alıcı istəsə, gəlsə, o bu qaydada da vermək mümkündür. Kombi xətləri burda da çəkilib, böyük pəncərə ayrıldı. Evin bu hissəsində yoldu, yəni bağlı pəncərəsi yoxdur. Mətbəx studiyada birinci mərtəbədə. Sənədlərimiz tam qaydasında çıxarışımız var. Notarial qaydada satılacaq və qalxıq ikinci mərtəbədan şəhadət istərə təqdim edirəm. 2-ci mərtəbəyə daxil olmuşuq. Ümumi təhlilinizin görünüşünü görürsüz. Burada bizdə 1-ci yataq otağı var, onu göstərəm sizlərə. Tam tərbiyəli yataq otağı. Uşaq otağı kimi nəzərdə tutulub otaq. Ən kiçiy yataq otağı budur. Kombi xətləri yuxarı mərtəbələrə çəkilib, hazır vəziyyətdədir. Təhlilinizə birmü bu hissədən görünüşünü göstərəm və keçirəm sizlərə burda olan yataq otağını təqdim edim. Tam təmirli. Tam təmir. Gözəl təmirlənib. Və keçirəm sizə bu yataq otağını göstərəm. Belə bir yataq otağıdır. Böyük həcmli olan yataq otağıdır. Və sonuncu yataq otağını təqdim edəcəm. Və bu da bizim bu evin sonuncu böyük yataq otağıdır. Və bu yataq otağında birbaşa eyvana, balkona çıxışı var. Yəni bu hissədən balkona çıxışı var. Giving him bu stot qiyməti, qiyməti 66000 manatdır. Çox gözəl qiymət təklifi olunur, gözəl endirim olacaq Yə evə baxdıqdan sonra. Telefonda endirimlə bağlı məlumat almağa çalışmayın. Çünki onu məlumatı sizə ev sahibi özü verəcək. Sonra görüşləyəcəyəm. Təşəkkürlər. YouTube və Instagram kanalımıza abunə olmağınızı xahiş edirəm.